İran dövləti necə işsizlik amarını olduğundan daha az göstərir? Bəlkə siz də dövlətin işsizliğe və təvərrüma verdiyi görə amardan təəccüb edirsiniz və belə düşünürsünüz ki, işsizlik dərsədi dövlətin açıqladığı amardan daha yuxarıdır. Haqlısınız, amma dövlət bu işi necə görür? Bu konu işsizlik tərifi ilə ilgilidir. İşsizlik, işsiz toplumunun çalışan topluma nisbəti ilə hesab olunur. Amma dövlətin işsizliğə görə verdiyi tərifdə, işsiz insan son bir həftədə hətta bir saat belə çalışmamış olan ya da son bir həftədə iş dalısıca getməyən bir insana deyilir. Bir də ki, bütün əsgərlər, danışqah öğrenciləri və yarı zamanlı çalışanlar şağil sayılırlar. Əgər iş axtarmaqdan yorulubsuz və ya son bir həftədə hər nə dəlillə görə iş dalısıca getməyibsiz, siz işsiz sayılmırsınız. Buna görə də işsizlik amarı sizin hiss elədiyiniz gerçəklərlə düz demir. Bu arada iş axtarmaq üçün sərf elədiyiniz zaman da önəmlidir və hər ustanın sənəti olmaq dərəcəsinə görə fərqli ola bilər. Misal üçün, əgər bir nəfər İsfahanda ya Yəzdə bir işi tapmaq üçün 6 ay zaman sərf eləyib səbr eləsə, aynı işi tapmaq üçün Ərdəbildə 1 il gözləməlidir. Buna görə də Güney Azərbaycan ustanlarındakı çoxlu işsiz insan, iş tapmaq müddətinin uzanmasına görə iş axtarmaqdan yorulurlar və iş axtarmaqdan əl çəkirlər və beləliklə rəsmi amarlarda işsiz sayılmırlar. Bir çox insan da iş tapmaq üçün İranın mərkəz ustanlarına köç etmək zorunda qalır. Beləcə, insanların Güney Azərbaycanda iş tapmaqdan umudsuzlandığını və işsizlərin mərkəz ustanlara köç etməsi səbəb olur, işsizlik dərsədi Güney Azərbaycanda gerçək miqdarından daha az hesab olunsun. Misal olaraq fərz edək ki, fəal cəmiyyətinin sayısı 100 və işsizlərin sayısı 40-dır. Bu demək işsizlik %40 olur. İndi fərz edək ki, bu işsizlərdən 15 nəfəri fəsli və saxtmanı işçiləri kimi ayda fəqət bir neçə gün işləyir. Bu durumda dövlətin işsizliğə görə verdiyi tərifdə işsizlər sayısı 25 nəfər və işsizlik dərsədi %25 olur. Bunlardan 10 nəfəri də köçür və beləcə işsizlər sayısı 25-dən 15 nəfərə və fəal cəmiyyət sayısı 90 nəfərə yetişir və işsizlik nirxi %16 olur. Dediyimiz kimi, çoxları Güney Azərbaycanda o biri şəhərlərə nisbət iş tapmağın uzun çəkməsinə görə iş tapmağı buraxır və fərz edək bunlardan 10 nəfəri də iş tapmaqdan umudsuz olub və son bir həftədə iş axtarmır. Bu durumda yenə dövlətin tərifi ilə işsizlərin sayısı 5 nəfərə və fəal cəmiyyətin sayısı 80 nəfərə yetişir. Pəs işsizlik nirxi %6.25 olur. Beləliklə, dövlət işsizlik tərifini dəyişərək %40 olan işsizlik nirxini %6-ya qədər indiribdir. Nəticədə Güney Azərbaycandan mərkəz ustanlara köç etmək, Güney Azərbaycanın sənəti alanda gəlişməmədiyi üçün iş axtarmaq müddətinin uzun olması, Güney Azərbaycan barəsində dövlət tərəfindən açıqlanan işsizlik nirxinin gerçək olmadığına səbəb olubdur. Baxmayaraq ki, mərkəz ustanlarda belə açıqlanan işsizlik nirxi gerçək miqdardan azdır. Amma sənəti və mühacir alan ustanlar olmaqlarına görə və daha qısa bir müddətdə iş tapdıqları üçün rəsmi amar və gerçək amar arasındakı fərq Güney Azərbaycan qədər çox deyildir. Misal olaraq, əgər Batı Azərbaycan və Yəzdin hər ikisində də açıqlanan işsizlik nirxi %10 olsa, ehtimalən gerçək işsizlik nirxi Yəzddə %20 və Batı Azərbaycanda %30 imiş.